أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And içirəm qiyamət gününə. And içirəm peşmançılıq çəkən nəfsə. İnsan elə düşünür ki, biz onun sümüklərini yığa bilməyəcəyik. Mütləq yığacağıq. Biz onun barmaq uclarını bərpa etməyə qadirik. Lakin insan bundan sonra da günah etmək fikrindədir. O, qiyamət günü nə vaxt olacaq deyə rişxəndlə soruşur. Gözlər bərələ qalacağı, ay tutulacağı və günəşlə ayın qovuşacağı zaman o gün insan deyəcəkdir. Hara qaçaq? Xeyr. O gün pənah aparılacaq yer tapılmayacaq. O gün qayıdış ancaq sənin Rəbbinə olacaqdır. O gün insana əvvəllər etdiyi və sonraya saxladığı əməlləri barədə xəbər veriləcəkdir. Əslində insan öz əleyhinə şahidlik edəcəkdir. Üzürlü olub-olmadığı bütün halları ortaya qoysa da. Cəbrail sənə Qur'anı nazil etdiyidə, onu tələmtələsi yadda saxlamaq üçün dilini tərpətmə. Şübhəsiz ki, sənin qəlbində onun qərar tutması və dilinlə onun oxunması bizə aiddir. Bunu oxuduğumuz zaman, sən onun oxunuşunu izlə. Sonra sözsüz ki, onu izah etmək də bizə aiddir. Xeyr, əksinə, siz tez ötüb keçən fani dünyanı sevir, axirətdən isə uzaqlaşırsınız. O gün neçə-neçə üzlər nurlanacaq və öz Rəbbinə baxacaqdır. O gün neçə-neçə üzlər də tutulub qaralacaq və yəqin edəcək ki, onlara müsibət artıq üz vermişdir. Xeyr, o ruh körpücük sümüklərinə yetişəcəyi zaman ofsunu kim oxuyacaq deyiləcəkdir. Can verən adam dünya həyatından ayrıldığını yəqin edəcəyi və ayaq-ayağa dolaşacağı zaman o gün hər kəs Rəbbinin huzuruna gətiriləcəkdir. O kafir nə Qur'anı təsdiq etdi, nə də namaz qıldı. Haqqı da yalan saydı və üz döndərdi. Sonra da lovğa-lovğa öz ailəsinin yanına getdi. Vay sənin halına, vay! Yenə də vay sənin halına, vay! Bəlkə insan öz başına qoyulacağını güman eləyir. Məyər o, kişi toxumundan axıdılan bir damla nütfə deyildimi? Sonra laxtalanmış qan oldu. Allah onu yaradıb kamil bir görkəmə saldı. Ondan da bir cüt kişi və qadın yaratdı. Məyər o, ölüləri diriltməyə qadir deyil.